Əvvəlcə bu Brüsseldə baş tutmuş Avropa İttifaqı, ABŞ, Ermənistan sammiti ilə bağlı. Bizim sonuncu müsahibəmiz, xatırlayıram ki, həmin görüşdən bir gün əvvəl olmuşdu. Mən onda demişdim ki, orada gedəcək müzakirələr, o cümlədən Ermənistana veriləcək təminatlar Azərbaycanla bağlı deyil. Ermənistanın Rusiyadan xilas olması üçün Ermənistana dəstək veriləcək. Azərbaycanla savaş aparıb, Azərbaycana qalib gəlməsi üçün yox. Azərbaycan hökumətinin buradakı mediası yenə də insanların belə deyək də başını qarışdırmaqla məşğuldur, manipulyasiya etməklə məşğuldur, həqiqəti təhrif eləməklə məşğuldur. Və sonradan görüş baş tutdu. Əvvəla görüş baş tutmaya bilməzdi. Burada Azərbaycan hakimiyyəti çox üzərinə böyük bir missiya götürmüşdü ki, güya Azərbaycan hakimiyyətinin o qədər ağırlığı var ki, deməli Avropa İttifaqı və ABŞ özünün geosiyasi maraqlarından vaz keçəcək ki, Azərbaycan hakimiyyəti inciməsin. Elə deyil. Bu, böyük bir geosiyasi layihədir. Ermənistanı uzun illər, 30 ilə yaxın, Rusiyanın Cənubi Qafqazdakı bir nömrəli forpostu olan Ermənistanı Rusiyadan qoparma əməliyyatı deyil, sən vətənlər. Bu, Azərbaycanla Ermənistanı savaşdırma əməliyyatı deyil. Ermənistanı Azərbaycana qarşı gücləndirmək əməliyyatı heç deyil. Bu əməliyyatın adı Qərb tərəfindən Cənubi Qafqazdan Rusiyanın ən güclü tarixi kökləri olan dayağını sıradan çıxarmaq, onun Qərbə inteqrasiyasının önünü açmaqdır. Həm də təşəbbüs heç Qərbdən gəlmir ki, təşəbbüs erməni xalqından gəlir. Ermənistanda 2018-ci ildəki xalq inqilabı baş tutandan sonra indi Paşinyanın liderliyi ilə yeni elita addım-addım Rusiyanın boyunduruğundan Ermənistanı xilas etmək və avrointeqrasiyaya getmək istəyir. Brüsseldə keçirilən görüşdə də başa düşürlər ki, Avropa Birliyi və ABŞ rəhbərliyi Rusiya tərəfindən Paşinyan hökuməti təhdid olunur, açıq hədələnir, hər cür təzyiqlər planlaşdırılır. Məhz ona görə Paşinyanla görüşüb, həmin bu keçid dönəmində Ermənistana necə dəstək verəcəklərini müzakirə etdilər. Və həmin o ayrılan pullar da, əlbəttə ki, o 270 milyon avro Avropa Birliyinin, 65 milyon dollar ABŞ-ın ayırdığı pullar o icebergin görünən üzüdür. Heç bu sammit olmamışdan qabaq, 2 il bundan qabaq Avropa Birliyi Ermənistana 2,6 milyard avro ayırıb. O pullar hələ xərclənib qurtarmayıb. Orada söhbət əlbəttə ki, milyardlardan gedəcək. Amma ilkin olaraq nəyi götürüblər hədəf? Ermənistanın enerji təhlükəsizliyini. Çünki Ermənistan enerji baxımından Rusiyadan çox asılıdır. Həm elektrik enerjisi baxımından, oradakı deməli atom elektrik stansiyası Rusiyadan çox asılıdır. Həm qaz təchizatı baxımından tam olaraq Rusiyadan asılıdır. Ona görə də birinci mərhələdə ki, onlar da oturub fikirləşirlər. Paşinyan da fikirləşir, onun o qərb müttəfiqləri də fikirləşirlər ki, Rusiya nələr eləyə bilər Ermənistana təzyiq məqsədi ilə? Əlbəttə ki, enerji infrastrukturunu sabotaj eləyə bilər. Ermənistanda vəziyyəti enerji təchizatı baxımından kritikləşdirə bilər ki, cəmaat qalxsın hökumətə qarşı. Deməli, İşıq təchizatı, elektrik təchizatı olmasın, qaz təchizatı olmasın, hamısı Rusiyanın əlindədir. Ona görə də deməli, birinci məsələ bunu götürüblər ki, indi Ermənistanın enerji təchizatını şaxələndirsinlər, Rusiyadan asılılığını azaltsınlar və Ermənistanı həm də bu Cənubi Qafqazdan keçən həmin o dəhlizlərə, infrastrukturlara da qoşmaq istəyirlər ki, Ermənistanı alternativ mənbələrdən də həm enerji, həm neft və qazla təmin eləmək mümkün olsun. Birinci onun bax alt yapısını düzəltməklə məşğuldular ki, kimdən qorusunlar Ermənistanı? Bəli, Rusiyadan. Bu məqsədlə o pulu da ayırıblar, ona görə ayırıblar. İkinci məsələ, bax bizim nə qədər haqlı olduğumuzu göstərən bir məsələ. Ayrılan pulun əhəmiyyətli bir hissəsi Qarabağdan Ermənistana köçmüş ermənilərin Ermənistan cəmiyyətinə inteqrasiya olunmağına, onların sosial-iqtisadi problemlərin həllinə yönələcək. Aydın oldu mu, əziz həmvətənlər? Bir az da izah edirəm. Deməli, Qarabağdan ki, bir 100 min erməni getməyib Ermənistana. Rusiya deyir ki, onlara, qayıdın gəlin, mən sizin təhlükəsizliyinizə təminat verəcəm. Baxın, bizim başımızın üstündən Rusiya deyir ki, mənim orada onsuz da ordum qalır. Siz qayıdın gəlin, narahat olmayın. Mən sizin təhlükəsizliyinizi təmin eləyəcəm. Zaten siz elə ona görə salamat Qarabağdan gedə bilmişsiniz ki, biz oradaydıq. Yoxsa bu azərbaycanlılar sizi oradan salamat buraxmazdılar. Onların rəsmi açıqlamasında belə gedir. Mənası bu çıxır. Yəni birinci hissəsini həqiqətən deyirlər ki,
bizim sayəmizdə salamat oradan çıxmışsınız. Amma mən oradan nəticə çıxardıram ki, bunun ardı da məntiqlə odur ki, yəni biz olmasaydıq salamat çıxa bilməzdiniz. Elədir. Bunu da deyirlər də ermənilərə. Və deyirlər ki, biz sizə təminat verəcəyik. Sən kim olursan mənim ərazimdə başqasına təminat verirsən. O təminatı Azərbaycan dövləti verə bilər. Həmin o Qarabağa qayıtmaq istəyən erməniyə. Necə Rusiya bizim başımızın üstündən təminat verir ki, mən təminat verəcəm, sən qayıt gəl. Deməli, amma bunu deyən dövləti Azərbaycan hakimiyyətinin, rejimin informasiya vasitələri gecə-gündüz sizə dost kimi təqdim edirlər. Amma həmin o düşmən qovduqları, ay nə bilim, İslama pop, Türkiyə pop, Azərbaycana pop, nə bilim, nələr qalmır deyirlər. Bütün təbliğat aparırlar ki, o Avropa Birliyi ki, güya düşməndir. ABŞ-la birlikdə Ermənistana pul verir ki, o Qarabağdan gələn erməni əhalini inteqrasiya elətdir Ermənistana. Yəni, bir də qayıtmaq söhbət olmasın. Yenə də problem yaratmasınlar. Yenə də Rusiyanın əlində vasitə olmasınlar. Qurtaraq bu söhbəti. Bu qədər aydın şəkildə necə bunu başa düşməmək olar? Mən əminəm ki, bütün vicdanlı, dürüst, başqa niyyəti olmayan, alt niyyəti olmayan soydaşlarımız bu işin fərqindədirlər ki, kim ara qatır, kim sülh yaratmaqla məşğuldur. Bəli, həmin o ayrılan pulun əhəmiyyətli bir hissəsi Azərbaycandan, Qarabağdan getmiş ermənilərin Ermənistan cəmiyyətinə inteqrasiyası üçün, yəni daha Qarabağa qayıtmaq tələbi qoymaması üçün xərclənəcək. Bizdir bizim üçün. Bəs biz niyə hay-küy salmışıq ki, Avropa Birliyi Ermənistanı hazırlayır bizimlə savaşa? Deməli ki, Brüsseldə baş verən görüşdən çıxan nəticələr tam əksini göstərir ki, əksinə, Brüsseldə növbəti dəfə Paşinyana izah olunub ki, baxın, çox yaxşı eləmişsiniz ki, avrointeqrasiya kursu seçmişsiniz. Biz sizə burada dəstək verməyə hazırıq. Amma başa düşürsünüz ki, qonşularınızla, Azərbaycanla, xüsusilə də bizim böyük qərb ailəsinin üzvü olan, NATO-nun ikinci böyük ordusunun sahibi olan Türkiyə ilə münaqişə vəziyyətində sizin heç bir perspektiviniz yoxdur, avrointeqrasiya perspektiviniz. Gedin problemlərinizi həll edin. Və Paşinyan da buna əməl edir. Nə edir? Elə oradaca. Ursula von der Leyen'in iştirakı ilə, Blinken'in iştirakı ilə deyir ki, Azərbaycanla indiyə qədər sülh danışıqları ilə bağlı verdiyimiz bütün bəyanatlara sadiqik. Yəni orada ayağı yer alıb, Azərbaycan hökumətinin təqdim elədiyi kimi başlayıb böyük-böyük danışmır. Deyir ki, bütün indiyə qədər verdiyimiz bəyanatların hamısına sadiqik və sülh danışıqlarını davam elətdirmək istəyirik. Amma bu deyil hamısı. Əsl hadisə, inqilabı hadisə geri qaydandan sonra, İrəvana geri qaydandan sonra baş verir. Paşinyan bu dəfə çox açıq və həqiqətən də cəsarətli bir mövqe ilə çıxış edir. Nə deyir? Deyir ki, tarixi Ermənistan, indi daha o bir erməni olaraq bunu bu qədər açıq deyə bilmir ki, uydurulmuş Ermənistan, tarixi Ermənistan bugünkü real Ermənistana mani olur, əngəl olur inkişafına deyir. Yəni bizim o beynimizdə yaratdığımız, şuurumuzda yaratdığımız, ay o dənizdən dənizə olan, o böyük Ermənistan bizi bugün yaşamağa qoymur. Bu normal 29,8000 kvadrat kilometr ərazidə normal dövlət qurub, hüquqi dövlət qurub, Avropaya inteqrasiya eləyib, firavan bir cəmiyyət qurmağımıza bizim o xəstə təxəyyülümüz imkan vermir. Bu qədər açıq ifadə edir. Deyir, biz o tarixi Ermənistandan imtina eləməliyik. Bugünlə yaşamalıyıq. Biz bütün o tarixi iddialardan imtina eləməliyik. Bunun mesajını verir. Əgər bunu Brüsseldə, necə deyərlər, o beynini doldurub Azərbaycana qarşı göndərsəydilər, niyə görə belə bəyanat verir? Tam əksinə, möhkəm-möhkəm danışılıb ki, Azərbaycan və Türkiyə ilə münasibətlər tənzimlənməlidir. Baxın, hətta Türkiyə ilə bağlı nə deyir? Qaydandan sonra Brüsseldə deyir ki, indi Ermənistan-Türkiyə münasibətləri iki dövlətlərin arasındakı münasibət kimi idarə getməlidir. Ermənilərlə türklərin yox. Erməni diasporasından məsafə saxlayır. Çünki onları başa sala bilmir. O adamların çoxu xəstələniblər. Ermənistan cəmiyyətinin bir hissəsini Paşinyan son illərdə müalicə elətdirib. Amma başqa bir hissəsi, xüsusən də o diasporaya əli çatmır. Onların varlıqları türk düşmənçiliyi üzərində qurulub. Onlar təşkilatlar yaradıblar, struktur yaradıblar, pul toplayıblar. Özlərini o türk düşmənçiliyinə o qədər təslim ediblər ki, onların artıq şuurları müalicəyə yatmır. Paşinyan onları müalicə eləyə bilmir. Ona görə də deyir ki, mən Ermənistan dövlətinin adından danışacağım Türkiyə ilə. Erməni xalqının adından danışmaq imkanım yoxdur. Başqa sözlə, diaspora ilə arasına məsafə qoyur. Fikir verin. Deməli, həqiqətən də biz uzun zaman arzulamazdıqmı ki,
Ermənistanda belə bir siyasi qüvvə olsun, hətta bir alim olsun, bir siyasətçi olsun, çıxsın bu erməni xalqına desin ki, bu xəstə təxəyyürlə axı biz özümüz də bədbəxt oluruq, bu azərbaycanlıları, türkləri də bədbəxt eləyirik. Biz nə vaxta qədər Rusiyanın forpostu olacağıq? Gəlin biz də xoşbəxt yaşayaq, onlar da xoşbəxt yaşasın. Nə vaxta qədər bizim bir gözümüz çıxsın, qonşumuzun iki gözü çıxsın, prinsipi ilə biz yaşayacağıq. Biz həsrətlə belə bir alimi, ziyalını axtarmırdıq mı? İndi gəlib ölkənin hökumət başçısı bu mövqeydən çıxış eləyir. Və burada hökumətin trolları düşük-düşük, onlara komanda verənlərin səviyyəsinə uyğun olaraq, biz bu barədə danışanda danışırlar ki, Azərbaycanın müxalifəti Paşinyanı müdafiə eləyir. Azərbaycanın müxalifəti Azərbaycanı müdafiə eləyir. Paşinyan Azərbaycanın haqlı hüquqlarını etiraf elədiyinə görə, hətta o Qazaq kəndləri ilə də bağlı, Ermənistandakı o xəstə millətçilər tərəfindən satılmış elan olunub. Türklərə satılmış, azərbaycanlılara satılmış elan olunub. Siz indi kimə qarşısınız? Siz kimə qarşısınız? Siz həmin o Rusiyanın Ermənistandakı 5-ci koloniyayla eyni cür danışırsınız, eyni cür düşünürsünüz. İndi gördünüz mü Azərbaycanın milli maraqlarını kim müdafiə edir? Bəli, bu günləri biz deyə bilərik ki, Brüssel görüşündən sonra Ermənistan qətiyyən Azərbaycana qarşı aqressivləşməyib, amma Rusiya ilə mövqeyində özgüvəni artıb. İlham Əliyevin bu arada Azərbaycanın təcridi ilə bağlı, regionda ayrıcı xətlərin olması ilə bağlı açıqlamaları isə əlbəttə ki, onun məqsədi bunu deməkdə başqadır. Amma həm də müəyyən bir həqiqətlərin etirafıdır. Bəli, Azərbaycan onun sayəsində, onun səhv siyasətinin sayəsində bütün mədəni dünyadan təcrid olunur. Biz Avropa Birliyindən təcrid olunuruq. Çox böyük bir qüvvə, bizim əsas tərəfdaşımız. Baxın, əziz həmvətənlər, ötən il Azərbaycanın cəmi ixracatı 33,9 milyard dollar olub. Diqqət edin. Onun 30,5 milyard dolları neft və qaz olub. 91%. Baxın, bəlkə 15 ildir İlham Əliyev diversifikasiyadan, qeyri-neft sektorunun inkişafından danışır. Hanı bəs? Bütün bu boyda Azərbaycanın 10 milyonluq ölkənin qeyri-neft sektorunun ixracatı 3,4 milyard. O da qeyri-neft filan deyil. Kimya müəssisələridir, neft emalı müəssisələridir böyük hissəsi. Baxın, 30 milyard dollardan artıq neft və qaz satırıq. Kimə satırıq? Avropa Birliyinə satırıq. İndi sən kimlə konfliktə gedirsən? Bizim bütün ticarətimizin 64% Avropa İttifaqı inandı. İndi burada təbliğat aparırlar ki, ona görə də bizdən asıldılar. Nə qədər primitiv düşüncədir. Baxın, Rusiya-Ukrayna savaşı başlayana qədər Avropa İttifaqı özünün bütün qaz tələbatının 412 milyard kub metr qaz ithal eləyirdi. Onun 45%-ni Rusiyadan alırdı. 45%-ni. Bu il, deməli ötən ildə, 2023-cü ildə Azərbaycan hakimiyyəti hələ daxildən də, o daxili istehlakı da kəsib, maksimum qaldırıb, deməli, Avropaya ixracatı bütün Avropanın ithalatının 3%-i qədər. Yəni, 45% Rusiya qazından imtina eləyən birlik, indi 3% Azərbaycan qazından imtina eləyə bilməz. 45%-dən imtina elədi, kim zərərlə çıxdı? İndi 3%-dən imtina eləyə bilməz. Kaş ki, işlər o istiqamətə getməsin. Sadəcə mən istəyirəm ki, bizim xalqımız həqiqətləri bilsin. Hökumətin manipulyasiyasının qurbanı olmasın. Boşuna ümid eləmək lazım deyil ki, güya Azərbaycanın o qədər böyük rolu var ki, Avropanın qaz təchizatında ondan imtina eləyə bilməz. İmtina eləyə bilər istəsə. İstəmir. Niyə istəmir? Çünki regionu itirmək istəmir. Bu qədər səbir göstərirlər. Baxın, demokratiya ilə bağlı, insan hüquqları ilə bağlı, bütün geopolitik məsələlərdə Rusiyanın yanında durmaqla bağlı. Azərbaycan hakimiyyəti hər şeyi Avropa əleyhinə eləyir, Qərb əleyhinə eləyir, amma qopmurlar Azərbaycanı. Niyə qopmurlar? Bütövüşdə Azərbaycanı itirmək istəmirlər. Azərbaycanın tam olaraq Rusiya tərəfindən udulmağını istəmirlər. Nə yaxşı ki, istəmirlər. Bilirlər ki, əgər biraz, deməli, kəm hövsələ olsalar, biraz tez əllərini çəksələr, bu gözəl ölkənin Rusiya tərəfindən udulması ilə nəticələnər bu proses. Ona görə də əl çəkmirlər, dialoqu davam elətdirirlər, bir yol axtarırlar ki, biz də xilas olaq. O dəmir pərdənin Rusiya tərəfində qalmayaq. Yoxsa ki, o 3% qaz tələbatını Azərbaycanın ödəməsi nə qədər böyük bir şeydir ki? Amma Azərbaycanın imtinası
böyük bir şeydir. 64% bizim deməli bütün neft qaz ixracatımız, bütün ixracatımızın 64% Avropa İttifaqına gedirsə, biz onunla necə konfrontasiya gedə bilərik? Bu Avropa İttifaqı ilə bağlı məsələ. Amma tək Avropa İttifaqı deyil ki, baxın, biz Cənubi Qafqazda təklənirik. Bəli, rəsmən Cənubi Qafqazın 3 ölkəsindən ikisi Avroatlantikanı seçir. Biri hələ də Rusiyanın forpostu olmağı seçir, seçməkdədir. Biz qardaş Türkiyə ilə artıq yan baxmağa başlamışıq. Türkiyə bu günləri bir mənalı şəkildə qərbə inteqrasiya xəttindədir. Təsəvvür eləyin, hətta deməli, dünən Blinken zəng eləyib, Türkiyənin Xarici İşlər Naziri ilə danışır Hakan Fidan'dan ki, İranla İsrail arasında yeni bir müharibənin olmaması üçün kömək elə. Bu qədər yaxınlaşıblar. Yəni təbii ki, Cənubi Qafqazda Azərbaycanda danışırlar bir yerdə. Baxın, iqtisadi baxımdan iç-içə 18 milyard dollar Dünya Bankı pul ayırır ki, Türkiyə iqtisadi vəziyyətdən çıxsın. Oradan 23 milyardlıq F-16 müqabiləsi. Təkcə bax, bu iki müqabiləyə baxın, 18 milyard Dünya Bankının həlledici səs kimindir? Mənim deyil ki, ABŞ-ındır. 18 milyard Türkiyəyə maliyyə sisteminə yardım, 23 milyardlıq hərbi müqavilə. İndi Türkiyə aydın deyilmi ki, bir mənalı şəkildə bu Avropa, Avroatlantik məkanda öz yerini möhkəmləndirmək xəttini seçib, rəsmən təzədən Avropa İttifaqına üzv olmağı özünün strateji vəzifəsi seçib, amma bu iki daşın arasında Azərbaycan hakimiyyəti dirənib ki, yox, bütün qərb hamısı anti-Azərbaycan qüvvələrdir. Deməli, Türkiyə ilə də yollarımız başlayıb çaş gəlməyə. Qulam daxilində də təklənmişik. Bəs kimdir bizim müttəfiqlərimiz? Ha, bizim təzə yaxşı müttəfiqlərimiz çıxıb. Deməli, bu Azərbaycanla müttəfiq olmaq üçün əsas şərt budur ki, mütləq ölkəyə azı 30-40 il eyni diktator rəhbərliyi eləməlidir. Deməli, Kuba var idi, Uganda var idi, Cibuti var idi, indi Kongonu tapıb gətiriblər. İlham Əliyev deyir ki, gedib Kongonu neft emalı sənayesini biz quracaq, kənd təsərrüfatına yardım edəcəyik. Belə pulunuz var, bu xalqın da bir işindən yapışın da, bir işin qulpundan yapışın. Bu ölkədə siz neft emalı zavodunu yenidən qurmuşsunuz ki, gedmişsiniz indi Kongoda neft emalı zavodu qurasınız. Bu ölkənin kənd təsərrüfatını hansı günə gətirib çıxarmışsınız ki, indi Kongonun kənd təsərrüfatını inkişaf elətdirəsiniz? Bütün Avropa boyu harada diktatura var, göndəriblər asan xidmətçi, gedir orada asan xidmət qur. Yaxşı, necə ola bilər axı Azərbaycan xalqı bu vəziyyətdə? İndi güya bunlar bundan özlərinə siyasi dəstək qazanırlar. Orada Fransadan ayrılan balaca bir, bax balaca bir yer var. Sakit Okeanda, Avstraliyanın yanında, Yeni Kaledoniya ilə bağlı böyük kampaniya aparırlar. Sən Fransanı biraz da aqressivləşdirirsən Azərbaycana qarşı. Amma o, bax balaca bir hissəni güya müdafiə eləməklə sən Fransaya nə edirsən ki? Fransa onsuz da bütövlükdə keçmiş müstəmləkələrinə elədiyinin hamısını etiraf edib. Onlar o mərhələni keçiblər, onlar etiraf ediblər, üzr də istəyiblər, pul da verirlər o müstəmləkəçiliyə görə. Amma səni doğrudan müstəmləkəçiliyi narahat edirsə, bizə qarşı bu müstəmləkəçiliyi eləyənə də iki kəlmədir də. Bəs biz də müstəmləkə olmuşuq axı, biz də Rusiyanın müstəmləkəsi olmuşuq da. Deməli ki, yanlış siyasətin nəticəsində indi Azərbaycan mədəni dünyadan təcrid olunub. Avropa Şurası Parlament Assambleyasından qovulub, Avropa İttifaqından çox ciddi qarşı durma vəziyyətindədir münasibətlər. Quamda təklənib, Cənubi Qafqazda təklənib. Yeganə təmənnasız müttəfiq olan Türkiyə ilə artıq xor oxumur, tamamilə fərqli mövqeydən çıxışlar edirlər. Budur Azərbaycan hakimiyyətinin yaratdığı reallıq və bunu kimsə bizə yaratmayıb. Azərbaycan hakimiyyəti yaradıb. Onda mən deyərdim, razılaşardım ki, Azərbaycan təcrid olunur. Ermənistana, Gürcüstana təklif olunan avrointeqrasiya bizə təklif olunmazdı. Oradan Avropadan çıxardı hansısa siyasətçilər, deyərdilər ki, bilirsiniz nə var? Avropa İttifaqı Xristiyan klubudur, biz bura Gürcüstanı da alacaq, Ermənistanı da alacaq, amma biz Azərbaycana bunu təklif eləmirik. Deyən yoxdur axı, tam əksinə 2017-ci ildən böyük bir komanda Avropa İttifaqından Azərbaycanla danışıqlar aparır. Azərbaycan hakimiyyətini dilə tutur, tam 7 ildir ki, Azərbaycanla Avropa İttifaqı arasında o saziş imzalansın, imzalamırlar. Onun qolunu, budağını kəsiblər, doğrayıblar. Amma yenə imzalamırlar. Çünki buradakı monopoliyalarına, buradakı korrupsiya sistemlərinə, buradakı hüquq üzərində zorakılıq, zorbalıq sistemlərinə təhlükə görürlər Avropa İttifaqı ilə həmin o sıx əməkdaşlığı. Hələ mən heç assosiasiya sazişi demirəm. Sadəcə həmin o strateji tərəfdaşlıq sazişini, hansını şəhətdə Qazaxıstan da imzalayıb.
Azərbaycan imzalamır, Azərbaycan hökuməti imzalamır və sonra da durub cəmaatı öz aləmində aldadacağını güman edir ki, yox Avropada islamofobiya var imiş, ona görə də Azərbaycana münasibət belədir. İslamofobiya Azərbaycanın içindədir, yüzlərlə siyasi məhbus var, inanclı insanlar var. Bütün Avropanı bir yerə yıxsan Azərbaycandakı qədər inanclı müsəlman həbsdə deyil. Ona görə də əzizən vətənlər bilmək lazımdır ki, bəli, çox təəssüf ki, bax, ürək ağrısı ilə deyirəm bunu, Azərbaycan təklənir, təcrid olunur. Həmin o işğalçı Rusiyanın kölgəsinə sığınır. 5-10 dünyada qalmış sonuncu diktaturalarından bir sıraya düşür. Dünyanın sivil kəsimi ilə münasibətləri çox gərgindir. Amma bunu bizə qarşı kənardan eləmirlər. Azərbaycan hakimiyyəti şuurlu şəkildə Azərbaycanı sivil dünyadan təcrid edir ki, özünün hakimiyyətini daha bir uzun müddətə uzatsın.